Ölkənin əsas tərəvəzçilik rayonlarından sayılan Xaçmazda mövsümün ilk məhsulu sayılan çiyələk yığılar. Bu il gilə meyvənin yığımı 10-15 gün gecikib. Səbəb yaz aylarında havaların yağışlı keçməsidir. Hazırda təsərrüfatçılar 1 kilogram çiyələyi 1-2 manat arasında satırlar. Çiyələyin bu ilki məhsuldarlığı fermerləri razı salır. Bir ay davam edəcək yığım zamanı əldə olunan məhsul əsasən yerli bazarlara satılacaq. Çiyələk yetişənə kimi təsərrüfatçı o çiyələyin yerin düzəltməlidir. Çiyələyin yerini düzəltmək üçün buna əsasən üzvü kübrələrdən istifadə olunur. Üzvü kübrələ istifadə olunanda çiyələk daha dadlı, daha işıqlı, daha ətirli olur. Mən üzvü kübrələrdən istifadə edirəm. Nitrat istifadə eləmirəm. Ona görə ki, onun dadında da fərq olur nitrat çiyələyinin. Uzun müddətdir ki, rayonun Sayqışlaq kəndində çiyələyi yetişdirən fermer Elşən Abdullayev yığımın ilk günlərində məhsula tələbatın çox olduğunu bildirir. Bu ildən başlayaraq o təsərrüfatında damcı suvarma üsulundan istifadə edir. Çünki çiyələyin yetişməsində və məhsuldarlığında suvarmanın rolu böyükdür. Məhsulun dərininə qədər sahə alaq otlarından təmizlənib, tağlara üzvü gübrələr verilib. Xaçmazlı təsərrüfatçılar çiyələyin Viktoriya növünü bəcərməyə daha çox üstünlük verirlər. Bunun əsas səbəbi bu növün həm məhsuldar, həm də satış üçün əlverişli olmasıdır. Viktoriya sortudakı ən tanınmış sortdur. Həm varinasiyon, bişirmək üçün, mürəbbə üçün, həm də ki, satış üçün də yaxşı istifadə olunur. Bunun satışı gəlib bir yerdə alan da olur, yol qırağında da satmaq olur. Yəni, pis deyil. Qiymətlər də münasibdir. Yəni, çəkdiyimiz xərci ödəyə bilir də. Yəni, qalır, xeyri var. Xaçmazın əksər kəndlərində çiyələk yetişdirilir. Ötən il rayondakı 34 hektar çiyələk sahəsindən təsərrüfatçılar 127 ton məhsul əldə ediblər. Orta hesabla hər hektardan 3700 kilogram çiyələk toplanıb. Tehran Orucuoğlu, Elnur Abdurrahmanlı, Elmar Nəbiyev, Xaçmaz.